Selamun aleyküm. Hamınızı salamlayıram. Çok sağ olun ki mənə söz verdiniz. Çok güzel bir paralel keçirdiniz Emin Bey. Müharibə şəraiti və koronavirus şəraiti. Doğrudan da oxşarlıq çoxdur. İstər cəmiyyət baxımından, istər cəmiyyət baxımından, reaksiyasına, istər mətbuatda bunu işıqlanması. Məlumat azdır. Məlumat qurudur. Məlumat canlı deyil. Və ona görə insanlarda ən qədər sual yayılır, yaranır və o suallara cavab axtarmağa çalışırıq. İstər koronavirusla bağlı, istər indi müharibə ilə bağlı. Aydındır ki, bəzi məqamlar mənfidir. Amma bəzi məlumatları yəqin ki, biz belə deyək də başa düşməliyik ki, azərbaycanlılardan başqa o məlumatı əldə edə bilir. İstər ermənilər, istər amerikanlar, istər ruslar. Deməli, faktı ki, bəzi məlumatları biz ancaq öz xalqımızdan gizlədirik. Və bu, belə bir emosional reaksiya gətirir. Nə qaldısa dünənki kütlə aksiyasına, doğrusu məni dünənki aksiya sevindirdi, ürəyim açıldı. Deməli, gənclərimiz hələmdə qorxmur və istəyir və müharibə ruhu ilə istəyən yaşayır, qələbə arzusu ilə yaşayır və dünən onu nümayiş etdirdilər. Necə nümayiş etdirdilər, nə ilə nəticələndi və s. biz fərqli qiymət bilərik. Amma aydındır ki, kökdə istək, qələb istəyi, səfərli istəyi və s. Aydındır ki, dünki o gənc uşaqları küçədən meydandan götürüb döyüşə aparmaq mənasız idi, səfərbər etmək mənasız idi, heç bir təcrübəsi olmayan halda, amma onların bu istəyi çox müsbət qiymətləndirmək lazımdır. Deməli, biz bu ruhun qalxmasını necəsə dəstəkləməli və davam eləli. Necə mən bugün, mənim yəqin ki, tam cavabım yoxdur, amma hesab edirəm ki, daha ətraflı, daha peşəkar formasında biz və o cümlədə belə dərvi masallarla, müzakirələrlə bəzi məqamları açıqlamalıyıq. Çünki müharibə təkcə əli sağlı insanlarla həll olunmur. Bunu əməndən öncə də çıxış eləyən dostlar təsdiqlədi. Burada bir diplomatik anlayışı da olmalıdır. Biz başa düşməliyik ki, gec-tez müharibə olacaq. Aydındır ki, ermənilər sülh yolu ilə torpaqları qaytarmayacaq. Gec-tez biz müharibəyə müharibəni başlamalıyıq ya torpaqlardan imtina eləməliyik. Müharibəni başlasaq, biz aydındır ki, beynəlxalq təzyiqlərə məruz qalacaq. Və deməli, söhbət ancaq əskərləri hazırlamaqdan getmir, söhbət ancaq silah almaqdan getmir, söhbət cəmiyyəti hazırlamaqdan gedir, çünki heç bir müharibəni udmur. Müharibəni dövlət və xalq udur. Ordu ancaq ilk zərbəni öz üzərindən götürə bilər və ilk zərbəni vur bilər. Amma tam müharibəni udmaq üçün söz ki, bütün xalq, bütün dövlət buna qoşulmalıdır və o cümlədə də bir beynəlxalq səviyyədə haqlı olmamızı sübut eləyir. Əks halda sözsüz ki, biz beynəlxalq səviyyədə hansısa sanksiyalarla rastlaşacaq, təzyiqlərlə rastlaşacaq. Və aprel döyüşləri də bunu göstərdi, təyiz altında döyüşlər də diyandırıldı, yarımçıq qaldı, kimin təyiziyi altında, kim başlamışdı, nə başlamış, bu ayrı məsələdir. Amma aydındır ki, təyizi altında biz məcbur olduq o vaxtı döyüşləri natamam deyirək. Sonra sular olsa, baxıram ki,
Vaxtım bitir. Mən yenə də Yenə də boşluq vaxt verəcəyik. ha yaxşı. Çox sağ olun, maraqlı fikrinizə görə. Mən sözü vermək istəyirəm hal-hazırda.